Bu təqiqələrdə Ermənistan rəsmiləri səhər saatlarında baş vermiş döyüşlər nəticəsində ən azı 5 mövqeyini itirdiklərini və geri çəkildiklərini qeyd ediblər. Qondarma Dağlıq Qarabağ Respublikasında isə hərbi səfərbərlik elan olunub. Qeyd edək ki, Müdafiə Nazirliyimizin rəsmi məlumatında deyilir ki, ordumuz düşməni susdurmaq üçün cavab tədbirləri görür. Rəsmi məlumatda deyilir ki, cəfənin ən gərgin Fətəh Ağdam Quzulu Cəbralı istiqamətlərində yerləşən ön xətt hərbi hissələri, raket və artilleriya bölmələri, zəfə aviasiyası, zirehli texnika və digər qoşun növlərinin qarşılıqlı fəaliyyəti ilə Ermənistan silahlı qüvvələrinin atəş nöqtələri susdurulur və döyüş fəaliyyətlərinə qarşı salınır. Qoşunlarımız əməliyyat şəraitinə tam nəzarət edir. Düşmənin ön xəttdə və müdafiənin dərniliyində yerləşən Fəni sayda canlı qüvvəsinin, hərbi obyektlərinin və döyüş texnikasının, o cümlədən 12 ədəd OCA-ZN raket kompleksinin məhbd edildiyi deyilir. Tanrı Azərbaycanımızı və əsgərlərimizi qorusun. Amin.